إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا ما يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان ilə günün dinə amma başa. Təmariq qardaşlar, Ucal Allahın müvəffəqəti ilə biz 40 hədisin 3-cü hədisini oxuyuruq. İmam Ən-Nəbaviyə Rahimullah buyurur ki: "Əl-Hədisus Salis". 3-cü hədis. Yəni Əbi Əbdurrahman Abdullah ibn Umar ibn el-Xattab Radiyallahu anhuma qald. Ömər ibn el-Xattab Radiyallahu anhu-nun oğlu olan Abdullah Radiyallahu anhu deyir ki: "Səmi'tu Rasulullah sallallahu əleyhi və səlləm yəqul". Eşitdim ki, peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: Bu niyal İslam uala xams. İslam 5 əsas üzərində bina edilmişdir. Şehadeti an la ilaha illa Allah. La ilaha illa Allah şehadeti. V an Muhammeden Rasulullah. V Muhammeden Rasulullah şehadeti. V iqaməss sala namaz qılmaq. V itae zəka zəkat vermək. V hacce'l beyt hac etmək. V savm ramazan. V Ramazan orucu. Yəni, İslam bu 5 əsas üzərində binadırilmişdir. Rəvail Buxari və Müslim. Bu hədisi Buxari və Müslim rahiməhumullah rəvayət etmişdir. Şeyx Abdulmuhsən Əbbad Hazizullah buyurur ki, və burada buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm: "Buniyel İslamu alə xams", İslam 5 əsas üzərində binadırilmişdir. Burada həmən bu deyir 5 məsələnin 5 əsasın əzəmətliyinə, mühümliyininə də bir işarə var. Hansı ki, İslam deyir, bu şeylərin həmən bu 5 əsasın üzərində bina adilib qurulub. Burada da deyir, bənzətmə var. Mənəvi məsələləri hissî olan məsələlərlə bənzədib onu aydınlaşdırmaq var. Yəni burada qeyd olunanlar şahadətdir, namazdır, orucdur, həccdir. Bular hamsa nədir? Mənəvi iş işlərdir və bunları hissəsi olan binaya bənzədir Peyğəmbər sallallahu əleyhi və səlləm. Binaya bənzədir ki, hətta biz onun mühümliyini anlayaq. Yəni necə ki bir bina öz dirəkləri, öz sütunları, öz əsası üzərində bina edilir və eləcə də İslam. İslam da həmin bu əsaslar üzərində bina edilir. Əslində İslam-a çox məsələlər daxildir. Amma burada sadəcə bu beşini e, misal olaraq gətirir beşinin üzərində qurulduğunu deyir sallallahu əleyhi və səlləm. Bu da həmin bu beş işin ən əsas olmasına dəlalət edir. Və digər İslamda olan o digər məsələlər də buna qayıdır. Digərləri də bunun yəni ardınca gəlir, buna tabe olur. Amma bu beş məsələ nədir? Ən əsaslarıdır. Və burada peyğəmbər sallallahu əleyhi və səlləm bir məsələni izah eləyəndə darbul əmsəldən istifadə eləyir və bu da mənəvi olan bir şeyi hissî bir şeylə bənzətmək, misal çəkməyə deyil. Yəni sanki deyilir ki, əgər sən İslamı bilmək istəyirsənsə, İslamda bu işlərin, burada sadalanan işlərin əhəmiyyətini bilmək öyrənmək istəsənsə, bir dənə binaya bax. O bina üçün o dirəklər, onu ayaqda tutan o dirəklər, əsaslar nədirsə, bax İslam üçün də məhz bunlardır. Deyir binadakı dirəklərə bənzətdi. Və sonra ikinci olaraq buyurur ki, dir, eee, Şeyx Abdulməsinabad Hafizullah deyir ki, İmam Ənəvərə Rahimullah bu hədisi Cibril hədisindən, bundan öncə oxuduğumuz Cibril hədisindən deyir, sonra gətirir. Eee, Cibril hədisinin daxilində də bu İslamın şərtləri gəlir orada da. Amma deyir, burada yəni nəyə görə təzədən İmam Ənəvərə Rahimullah bu hədisi təkrarən gətirir? Cibril hədisi geniş idi. Başqa məsələlər də var idi onun içərisində, düzdürmü? İmanın, iman nədir, ihsan nədir, qiyamət saatı, əlamətləri və s. Bu 5 məsələnin mühümlüyünə işarə eləmək üçün də təkrarən xüsusi olaraq bu hədisi də təkrarən gətirir. Və həmçinin burada əlavə bir kəlimə də var. O da nədir? E, burada peyğəmbər sallallahu əleyhi və səlləm deməsi ki, "Buniyel İslamu alayh xams". İslam 5 əsas üzərində bina edilib, qurulub. Ondan sonra həmin o 5 əsası gətirir. Yəni əlavəsi də var. Amma Cibril hədisində məsələn "Buniyel İslamu alayh xams" gəlməsi yox. İslamın üzərində deyir bina dilə qurulduğu həmin bu beş əsasın birincisi nədir? Ən birincisi şahadətdir. İki dənə şahadət. Lə iləhə illallah, Muhammədən rasulullah şahadəti. Hansı ki, bu beş əsasın içində də bu iki şahadət də ən əsası. Bax ümumən beş əsas İslamda olan o ən mühüm işlərdir, ən əhəmiyyətli olanlardır. Həmin o beş əsasın içərisində də iki şahadət Lə iləhə illallah, Muhammadur Rasulullah şahadəti o beş əsasın da ən üstünü, ən dəyərlisidir, ən əsasıdır. Hansı ki bu beş əsasın digərləri də həmin o birinciyə qayıdır. Birinci şahadətə yəni qayıdır. Çünki bunlar bu ə, Lə iləhə illallah, Muhammadur Rasulullah şahadəti özü də özü özündə bir-birinə bağlıdır, ayrılmazdır. Bir-birinə bağlıdır, bir-birinə bir-birindən ayrılmazdır. Kim Lə iləhə illallah şahadətini gətirər, Muhammadur Rasulullah şahadətini gətirməzsə onun şahadəti yarımçıqdır. Və ya da Muhammad rəsulullahı gətirər, lə iləhə illallah şahadətini gətirməzsə, yenə də onun şahadəti yarımçıq olur. Ona görə nəyin əməldir insan? Yəni bu şahadəti bir-birinə bağlı şəkildə ə, təsdiq edib qəbul etməlidir. Yəni lə iləhə illallah ilə şahadətinin nə mənasıdır qardaşlar? Allahdan başqa ibadətə layiq haqq məbud yoxdur. Yəni Allahdan başqa haqq məbud yoxdur. Məbudlar var. İbadət olunan hər bir ə, E, istər ağac olsun, daş olsun, mələk olsun, peyğəmbər olsun, e, salih olsun, məsar fərqi yoxdur, qəbir olsun. Bunlar hamısı nədir? Məbuddlardır. Amma ibadətə onların haqqı yoxdur. Biz həmin o ibadətə haqqı olmayan e, ilahların, məbudların haqqı olmadığını inkar edirik. Yəni onlar ilah deyil, ilahlığa heç bir haqqı yoxdur, layiq deyil. Bir dənə Allahdan başqa ibadat olunan ancaq Allahı tək haqq ilah olaraq qəbul edirik. Və eləcə də Muhammad rəsulullah deyəndə də Muhammad rəsulullahın sallallahu alayhi və səlləm bütün bizə xəbər verdiyi, qeybtdən verdiyi xəbərləri hamısını təsdiq edir. İstər keçmişə dair xəbərlər olsun, Peyğəmbər sallallahu əleyhi və səlləm öz zamana dair xəbərlər olsun və həqiqətən ki gələcəyə dair xəbərlər olsun. Hamsını necə ki peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verib, o cür təsdiq edirik. Və eləcə də Allah'a ibadət edərkən peyğəmbər sallallahu əleyhi və səlləm bizə öyrətdiyi kimi, onun etdiyi kimi edirik. Və bu lə iləhə illallah, Muhammadur rasulullah şahadəti nədir? 2 əsasdır. Ayrılmaz olan 2 əsasdır. Bir-birinə bağlıdır və bir-birini tamamlayır. Biri olmasa digəri olmur. Yəni lə iləhə illallah hissəsi Allaha ihlas, Muhammadə Rasullullah təvəbcilik. Yəni bir əməli edərkən mütləq bu 2 əsas olmalıdır. İbadətin, hər hansı bir əməlin qəbul olunması üçün mütləq bu 2 əsas olmalıdır. İhlas və təvəbcilik. Əməlində Allah üçün etməlisən, Allahın üzü xatırına etməlisən. Buna ihlas deyilir. Və həmin etdiyin əməl də Peyğəmbər sallallahu alayhi və salləmin Allahın bizə bizlərə elçi olaraq, peyğəmbər olaraq xəbərdar edici, müjdəliçi göndərdiyi Peyğəmbərin in etdiyi kimi etməlisən, onun öyrətdiyi kimi, onun, onun əmr etdiyi kimi etməlisən ki, hətta o əməl səndən qəbul olunsun. Və bu da nədir? İxlas və təbiətcilik. Və bu təbiətcilikdə də necə ki ibadətdə Allahı təkleşdiririk, ibadətdə Allahı təkleşdirdiyimiz kimi, yalnız ona məxsus etdiyimiz kimi eləcə də təbiətciliyi yalnız Məhəmməd sallallahu əleyhi və səlləm edirik və yaxud da ki Allah'a yaxınlaşdıran məsələlər olsun. Necə ki peyğəmbər sallallahu əleyhi və səlləm edib, biz də onu edirik. Muhammad sallallahu əleyhi və səlləm öyrətdiklərini nənirik, tək yol olaraq qəbul edirik. İbrahimə Cəbrailə Allah buyurur ki, Fətihdə, əgər deyilsək ki, məsələn, bəs burada İslamın beş əsas üzərində bina adildiyini deyir peyğəmbər sallallahu əleyhi və səlləm, amma imanın o altı ərkanını burada qeyd eləmir. Deyir, e, məsələn, peyğəmbərlərə, mələklərə, iman kimi, hansı ki, Cəbrail əccəsinin tərkibində bunlar var idi. Deyir, ona bu cür cavab verilir ki, əgər bir insan Muhammedə Rasulullah şahadətini təsdiqləyirsə, Muhammedin sallallahu əleyhi və səlləmin Allahın elçisi peyğəmbəri olduğunu təsdiq edirsə, məcburdur ki, o mütləq ki, digər imana da imanın şərtlərini də qəbul eləmiş olsun. Çünki Muhammedə Rasulullah deyirsənsə, Muhammed Allahın elçisi deyirsənsə, bunu təsdiqləyirsənsə, deməli sən həmin o elçinin, həmin o peyğəmbərin verdiyi xəbərləri də təsdiq etməlisən. Və bu imanın olan o 6 şərti də Muhammad Rasulullahın şahadətinə daxildir. Allahın yedisi olmağına şahidlik gətirirsənsə, deməli onun bu verdiyi Allah'a, mələklərinə, kitablarına, elçilərinə, axirat gününə, qədərin xeyrinə və şərrinə iman etməlisən. Bunların hamısını qəbul etməlisən. Əgər səndə bu imanın həmin bu 6 şərtindən hər hansı birində xəlal olarsa, sənin Muhammad Rasulullah şahadətində xəlal olur. Əgər sən məsəl üçün deyirsən ki, Mən Muhammad sallallahu əleyhi və səllamin peyğəmbərliyinə iman elirəm, şahadət edirəm, edirəm qəbul edirəm. Amma bu imanın şərtlərindən hər hansı birini qəbul etmirsənsə, deməli nə var? Muhammad rəsulullah şahadətində nə var? Xəlal var, naqislik var. Çünki sən Muhammad rəsulullah deyirsənsə, bu şahadəti qəbul etsə də bu imanın bu altı şərti ilə eləməsən, qəbul etməlisən. Bunları da təsdiq etməlisən. Burda deyir ki, İbrahim İbrahimullah deyir, burada ə, İslamın Deyir ki, bu niyə İslam al-Hamis. İslam 5 əsas üzərində bina edilir. Amma digərlərini qeyd etmir. Bu deyir, nə, nəyə bənzəyir? Bir məsələni deyir, bir bir məsələni qeyd edərkən onun bir hissəsi ilə adlandırmaqla deyir bənzəyir. Məsələn, deyirsən ki, mən həmdi oxudum. Həmdi oxudum. Qaraatul hamda. Həmdi oxudum, amma məqsədi nədir? Sən Fatiyəni oxudum demək istəsən. Çünki Fatiha surəsi nədir? Adlarının də el-Hamddir. Yəni O elə bir ki, Elhamdülillah rəbbil aləmin. Bucbur başdır bu ilə. Həmin o həmdi oxudum deməklə sən demiş demək istəyirsən ki, yəni Fatiyəni oxudum. Yəni sadəcə Elhamt hissəsini oxumadım. Yəni Fatiyənin özünü oxudum, yəni. Burda da Muhammədə rəsulullah rəsulətini, peyğəmbərliyi sən qəbul etməyin, buna şahadət gətirməyin, o artıq o deməkdir ki, bu qeyd olunanları imanın bu 6 şərti iki var. Onların hamısını sən qeyd eləyirsənsə, həmin o risalətdə nə ki xəbər verilibsən, hamısını qəbul etsən Tərif bu imanın altı şərtidir. Başqa bütün əmrlər və qadağalar, başqa axirətə aid qəbr, vərzax, həşr və s. bu bu məsələlərə dair nə ki xəbər verir peyğəmbər sallallahu əleyhi və səlləm, sən hamısını təsdiq edirsən. Muhammad rəsulullah şahadəti ilə sən hamısını təsdiq edib qəbul etmiş sayılırsan. Yəni o deməkdir ki, yəni burada İslam beş əsas üzərində qurulub, digər əsaslar mühüm deyil və həqiqətən bura aiddir. Xeyr, əksinə bura Ay, sadəcə nədir? Bu beş əsas ən əsaslardır, ən mühümləridir. Ona görə burda bunları kifayətləndirilib. Həmin bu beş əsasın da şahadətdən sonra, iki şahadətdən sonra ən əsası nədir? Namaz. Birinci gəldi beş əsas, beş əsasdan ilk ilkiləri nədir? Şahadət. Lə iləhə illallah, Məhəmmədə rəssulullah. Sonra nə gəlir? Namaz. Namaz bu beş əsasdan nədir? Ən əsaslarındandır. Hans ki peyğəmbər sallallahu əleyhi və səlləm deyir bunu dininin, İslamın dirəyi adlandırır. Amudul İslam. İslamın dirəyi. Bu amudda qardaşlar, hər hansı bir çadır quranda, hər hansı bir dirəklər üzərində bir şey qurduqda ən ortada olan ən əsas dirək ki, yoxdur. Bir var qıraqda olan xırda dirəklər, bir də var həmin o çadırı ayaqda tutmaq üçün ortada böyük, əsas, ən möhkəm dirək qurulur bax ona amud deyilir. Yəni əsas dirək. E, burada da peyğəmbər sallallahu əleyhi və səlləm namazı amudul İslam deyir. Yəni İslamın o dirəyinə bənzədir. Hansı ki bu da peyğəmbər sallallahu əleyhi və səlləmun Muaz radiyallahu anhuya Muaz bin Cəbəl vəsiyyətində bucür buyurur. O da gələcək. Bu kitabda deyir 29-cu hədis həmin o hədisdir. Həmin o hədisi də inşallah biz gələcəkdə Allah nəsib eləsə oxuyacağıq. Və həmçinin peyğəmbər sallallahu əleyhi və səlləm başqa yerdə xəbər verir ki, bu dinə ən axırıncı itirilən şeyit əldən çıxarılan ən axırıncı namazdır. Yəni çox şey insanlar tərk edəcəklər, tərk edəcəyidər, ən axırda nəyi tərk edəcəklər? Ən axırda namazı. Və eyni zamanda qiyamət günü insanların ən birinci hesaba çəkiləcəyi əməlləri də nədir? Namazdır. Və bu haqqda bir çox hədislər var, onlardan bəzilərində Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "İnna awwala ma yuhasabu yawm al-qiyamati as-salah." Qiyamət günü ən birinci hesaba çəkilən iş namazdır. Sonra başqa hədisdə buyurur ki, sallallahu alayhi və sallam inna awwala ma yuhasabu bih alabd yawm alqiyama min amalihi salatuhu. Qiyamət günü deyir, kulun əməlləri içərisində ən birinci hesaba çəkiləcəyi əməli namazdır. Fa in saluhat faqat aflaha wa anjah. Ayə deyir, onun namazı doğru çıxarsa, o deyir, qurtular, nicaət tapar. Wa in fasadat faqat khaaba wa khasar. Yox, əgər o fasid olarsa, namazı doğru düzgün çıxmazsa, Odir artıq zərər içərisində olarlar və peşman olar. Onun neyədir? Əməlləri artıq zərərə uğrayır. Və həmçinin bu namaz deyir, müsəlmanı kafirdən ayıran əməldir. Bir müsəlmanı kafirdən ayıran bir əməldir və həmçinin deyir, bunun namazı iqama etməyi, namazı qılmağın deyir, iki halı var. Biri vacib olan haldır, vacibdir hansı ki ə e, bunları yerinə yetdirmək insana Allah Subhanahu va taala tərəfindən fərz edilib, vacib edilib, gündə 5 vaxt namaz kimi və bununla o sanki özünü qurtarmış olur bu 5 vaxt namazla, hansı ki ona vacib. Bir də müstəhəb, ikinci hal da müstəhəb olandır ki, e, bu da o namazlarını daha da təkminləşdirir, kamilləşdirir və müstəhəb əməllərlə nə edir insan öz əməllini o gözəlləşdirir. Namaz dinimizin dirəyidir. Namaz dinimizin olmazsa olmazıdır. ən əsas əməllərindəndir. Sən kimin bu dində yerinə baxmaq istəsənsə, məsəl üçün sən bir insan var qarşında, onun görəsən bu insan dinində necədir? Dininə necə yanaşır? Dininə necə riayət eləyir? Bu adam etibar olmasa adamdımı? Bu adama güvənmə olar və s. bu cür qarşında bir seçim varsa bax onun deyə namazına. Sənin namazına bax Ər onun namazlarında dost doğrudursa, namazları vaxtı vaxtında yerin yetirirsə, kamil bir şəkildə sünnətləri, vacibləri və s. deməli o adam dinində də o cürdür. Dininin digər məsələlərində də o cürdür. Amma sən görsən ki, həmin adam məsələn namazlarına səhlənkər yanaşır, namazlarına əhəmiyyət vermir, namazları vaxtı vaxtında qılmır, gecikdirir və s., əhəmiyyət verməyəcək bir şəkildə, deməli o adamın dinində olan digər əməlləri də nədir? Naqisdir. Deməli, digər əməllərində bundan da səhlənkardı. Yəni namaz insanı baxıb bucür neyir, ayırır. Və sonra gəlir zəkat haqqında. Şahadətən, sonra namaz, sonra gəlir zəkat. Və bu zəkat da deyir Peyğəmbər sallallahu alayhi və sallamın sünnətində, həmişə Allahın kitabında namaza bərabər qeyd edilir həmişə. Namazla eyni qeyd olunur. Necə ki Allah Azərbaycan dilə Qurani-Kərimdə tövbə surəsinin 5-ci ayəsində buyurur ki, fə intəbə və əqamussəlatə və ətəz-zəkətə fəxəllu səbiləhum əgər onlar tövbə etsələr namaz qılsalar və zəkat versələr onları sərbəst buraxın bax namazla zəkatı Allah subhanə və təala burada nə gətirir bərabər gətirir sonra başqa bir ayədə tövbə surəsinin yenə yəni 11-ci ayəsini Allah subhanə və təala buyurur ki fə intəbə və əqamussəlatə və ətəz-zəkətə fəixwənukun fi'd-din Əgər onlar tövbə etsələr, namaz qırsalar, zəkat versələr və onlar sizin din qardaşlarınızdır. Onlar sizin din qardaşlarınızdır. Və həmçinin başqa ayədə Allah Sübhana və Taala buyurur ki, Beyinə surəsi 5-ci ayədə: "Və mə'umiru illə liya'budullaha mukhlisina lahud-dina hunafa və yuqimussalāta və yu'tuz-zakā və zālika dīnul-qayyim." Halbuki onlara dini məs Allah'a məxsus edərək Həniflər kimi ibadət etmək, namaz qılmaq və zəkat vermək əmr edilmişdir. Doğru dində elə budur. Beynə surəsi 5-ci ayəyə bax. Burada da namazla zəkat yenə də yan-yana gəldi. Bu zəkat malla bağlı olan ibadətdir və həmçinin bunun təsiri başqalarına da var. Sənin ibadətindir, sənə aid ibadətdir. Amma faydası başqalarına toxunur. Məsəl üçün namaza gəldikdə namaz sənin ibadətindir, canla olan ibadətdir, faydası da sənədir. Başqasına bir bunun təsiri yoxdur. Amma zəkat elədir ki, yenə sənə aid ibadətdir, malla bağlı ibadətdir, amma bunun başqalarına da təsiri var. Hansı ki, bu da deyir Allah Sübhana və Taala zənginlərə vacib etmişdir. Onlara bunun heç bir zərəri yoxdur. Heç bir zərər vermir onlara, amma fəqirlərə, kasıblara nə edir? onun böyük faydası var, onlara yardımı toxunur bunun. Yəni çünki zənginə baxanda onun malına nisbətdə o kiçik bir rəqəmdir, kiçik bir qismidir. Amma kasıba baxanda isə kasıba nisbətdə isə o böyük bir maldır. Və burada zənginin itirdiyi bir şey yoxdur, zənginə onun zərər yoxdur. Amma əks tərəfə nədir? Faydası böyükdür. Faydası çoxdur. Və həmincə zəkat lüğəti mənada təmizlik, təmizləmə təmizə çıxma mənaları var. Yəni bu zəkatla sənin malın təmizlənir. Sənin malın bərəkət dənir. Zəkatı əgər insan ə, doğru düzgün bir şəkildə çıxararsa, onun malına heç bir şey əksilməz. Əksinə deyilir, onun malının bərəkəti artar. Və həmçinin insanı mənəvi bəzi pis xislətlərdən zəkat təmizləyir. Paxıllıq kimi, xəssislik kimi, bu cür xislətlərdən insanı nə edir? Təmizləyir zəkat. Bu Zəkat məsələsi elədir ki, fərzdir də bu Allahın sənə qoyduğu bir fərzdir, vacibdirsən, mütləq onu yerinə yetirməlisən. Və bu sənin malından heç bir şey əskitmir. Deyir ki, bax zəkatın mənası nədir? Allahın sənə verdiyi ruzidən sənin Allah tərəfindən ruziləndirilmiş bir ruzidən verirsən, bax. Bir var ki, cahil insanlar dinsiz insanlar başqa ona verilən hər bir şeyi özünün əldə etdiyini sanır. Deyir ki, mən qazanmışam, mən əldə etmişəm. Mənimdir. Mən başqasına bundan nəyə görə verməliyəm ki, məsələn. Amma bir müsəlman Allaha iman etmiş, din sahibi insan necə iman eləyir? Deyir, bu mənə verilib. Bax, bir var, sən qazanmısan, sən əldə etmisən. Bir də var sənə bu ruzi verilib. Sənə verilən ruzidən Allah Subhanahu va Taala məyən bir qismini çıxarmağını istəyir. Sənə veriləndən bax, yəni əslində sənə hansı ki vacib olub zəkatını çıxartmaq, həmin o vacib hissəsi sənin deyil. Həmin o vacib hissəsi ki var səndə, onu çıxartmalısan. Məsələn, ə, malın 40-da 1i, düzdür? Allah onu sənə verib Və sənəf əmr eləyib ki, o 40-da birini də kasıplara, fəqirlərə ver. Əgər sən malının zəkatını vermirsənsə, kasıbın, fəqirin malını özündə saxlamış kimi oza. Bu da nədir? Acı gözlük, xəssislik, pağıllıq, tamahkarlıq, göz doymamaq və sər, və sər və, və, və s. yəni nə qədər burada naqis sifətlər gəlir. Bir şey ki, yəni məsələn, sən özündən götürsən, qarşındakı bir insana deyirsən ki, alab 40 dənə 1 TL-likləri düzürsən yan-yana, desəyin bax bu 40 dənə teleni sənə verirəm, sənə verəm mənəm. Sən qazanmırsan onu. Sənə verirəm bu 40 dənə teleni, amma bu 1 TL-sini, bax 1, 1 dənə teleni. Heç bura düz 40 dənə teleni, birini götürəndə heç bilinməyəcək. Ancaq saysan bilə bilərsən ki, bir dənəsi əskilib. Verən sənə deyir ki, bu bir dənəsini də ver hansı bir kasıbə Sən isə neysən, o pis teleni saxlayırsan özündə. Sən necə, yəni həmin insanın qarşısında, yəni əlbəttə özümüz arasında. Sən onun qarşısında necə bir dəyər qazanarsan, sən onun gözündə necə düşərsən. Məsələn, gözümü qabanda buna 40 dənəsini verirəm ki, birini də ver başqasına. Sənə o bir dənəsini verməyimdə şey odur ki, o sənin deyil. Bax bu bir dənəsi sənin deyil. Məsələn 39-unu başqa rənglərlə, rənglə bubsunu başqa rəng ki, bu sənin deyil ha. Bax bu o fəqrinin haqqıdır. Sən isə neysən? onun haqqını vermirsən. Amma halbuki bax bu e, imanla fikirləşəndə sən başa düşmürsən ki, bu sənə verilib. Bax görürsən, həmişə hədislərdə bu ayələr bunları izah eləyəndə bax bucür biz çünki etiqad edirik et, axir e, Ruzi Razzaqdandır. Razzaq olan Allahdandır. Sənə veriləndən sən verisən. Bax. bax. Bu söz çox mənalı sözdür qardaşlar. Ona görə bu Allahdan deyirəm ki, Bizim müsəlman qardaşlarımızın hamısının malına bərəkət versin. Heç kimə muhtac qalmamasın. Əksinə, onları zəkat əhlindən, yəni digər kasıb müsəlmanlara faydası toxunanlardan eləsin. Amma yəni bu məsələni mütləq, yəni insan gərək e, düşünsün ki, yəni sənə verilibsə, sənə Allah nemət veribsə, həmin nemətdə kasıbların haqqı var. Onu da sənə vacib elən kimdir? Allah. Namazla zəkat necə ki yan-yana gəlir. Ən birinci namazın əhəmiyyəti bizim dinimizdə görnə qədər dinin dirəyidir deyir. Dinin əsas dirəyi dirəyi şahadətdən sonra gəlir namaz. Və zəkat da ondan sonra onun yanında gəlir yəni. Bax o qədər mühümdür. Və sonra gəlir 7-ci olaraq Oruç Ramazan orucu tutmaq. Ramazan orucu da bədəni, bədənlə olan ibadətlərdəndir və həmçinin qulla Rəbbi arasında olan sirlərdəndir. Yəni hansı ki bunu Allahdan başqa heç kim bilmir. Əgər sən bunu kiməsə açıb deməsən, bunu Allahdan başqa heç kim bilmir. Məsələn, Ramazan ayında deyir, e, o qədər məsələn iftar eləmiş, orucunu açmış insanlar varsa, onu oruc zənn edirisən. Baxırsan, deyirsən ki, yəqin bu da orucdur. Çünki sirdir, bilmirsən. Və yax da ki, əksinə, adi vaxtlarda ə e, oruç tutmuş bir insan var məsələn müstəhab oruç sən onu qıraxdan baxanda bilmirsən ki oruçdur. Çünki bu nədir? Qulun Rəbbi ilə özü arasında olan bir sirrdir. Oruçda bir çox ibrətələr, bir çox faydalar cəmlə. Onlardan biri nədir? Səbir. Oruç səbir tərbiyədir. Çünki o oruçda məyən nə var? Çətinlik, məyən bir sıxıntı yaranır insana səbir etməsi lazımdır. Ümumən səbrin 3 növü var qardaşlar. Səbir deyəndə bura 3 növ səbir daxil olur. Birincisi itaatlərdə səbir etmək, ikincisi asiliklərdə səbir etmək, üçüncü də Allahın qədərində səbir etmək. Hər hansı bir acılı, ağrılı bir qədər qədərdən eynəmək səbir etmək. Bax bu itaatlərdə səbir etmək nə deməkdir? Məsələn, sən hər hansı bir itaat eləyirsənsə, hər hansı bir ibadət, itaat olan məsələn eləyirsənsə, bu səbir tələb elir ki, sən bunu tələsmədən, naqislik etmədən, kamil bir şəkildə yerinə yetirəsən. Bu səbirə bağlı Çünki tələskənlik eləsən, səbirsizlik eləsən, kamil formada yerinə yetirənməsən. Və sonra gəl asiliklərdə səbir. Yəni asilikdə səbir necə ola bilər? Yəni sən o asiliyə düşməmək üçün, sən o nəfsinin istəyinə getməmək üçün nə isən səbir eləyirsən. Bax, itayətdə səbir var, kamil şəkildə yerinə yetməkdir ötürür. Asilikdə səbir var, ona düşməməkdir ötürür. Həmçinin sənə təqdir olunmuş hər hansı bir ağırlıqlı, acılı bir qədər varsa, orada da səbir etməlisən. O da nədir? Birincisi onun ağrısına dözmək, sıxıntısına dözmək, ikincisi üsyan etməmək. Bax, bu üç növ səbir var. Bax, oruca fikir versək, bu üç növ səbririn üçü də onda var. Birincisi ibadətdir. Müəyyən bir zaman var. O, o zamanı doldurmalısan, gözləməlisən ibadəti yerinə yetirməsinə axıra kimi. Bir səbrin birinci növü burada var. İkinci növü odur ki, e, asiliklərdə səbir. Necə ki başqa əməllər başqa zamanlarda sən asiliklərdən özünü qoruyursan, səbr edirsən, orucda bu daha mühümdür. Çünki əgər asiliklərsə orucu pozar, özünü batil elə, düzdür? Yəni nə isən asiliklərdən də özünü qoruyursan, səbr edirsən və eləcə də həmin o ağlı aclıq qədərdən bir hissəsi də bu orucda da e, var. Necəcə acılıq çəkirsən, susuzluq çəkirsən. Məsəl üçün günün sonuna axır baş ağrısı gələ bilər və hər hansı bir ağır iş görmüsənsə, digər ə, sıxıntılar səni ki başa gələr, amma sən nə isən Allah üçün buna səbr edisən. Bax görürsən, bu səbrin üç növünün üçü də orucda var. Və hansı ki oruç haqqında bir qutsi həccdə Allah Azza vəcələ buyurur ki, "İlləs savm fa innahu li və ana ajzi bih." Bidan orucdan başqa, orada həccin əvvəlində gəlir ki, qulun bütün əməlləri onun üçündür. Amma ancaq oruçdan başqa o mənim üçündür. Mən onu deyir mükafatını verəcəyəm. Am burda şeyx buyurur ki, yəni bütün aməllər Allah üçündür. Bütün aməllər Allah üçündür. Namazda, zəkatda, digər sədaqə vəsait, zikirlər, dualar hamısı Allah üçündür. Hətta Allah Sübhana və Teala buyurur ki, "Qul inna salati və nusuki və məhyaya və mamati lillahi rabbil aləmin. Lə şərəkə läh və bizalikə umirtu və ana awwelul muslimin." Deyir ki, denən ki, mənim namazım da, qurbanım da, yaşayışım da, ölümüm də aləmlərin Rəbbi Allah üçündür. Onun heç bir şəriki yoxdur və mən bununla əmr edilmişəm və mən müsəlmanların birincisiyəm. Mənə bu əmr edilib. O da An'am surəsi 162 163-cü ayələr. Amma burada Allah Subhanahu va Taala orucu xüsusi olaraq qeyd edir. Deyir ki, bütün əməlləri onun özü üçündür, amma oruclardan başqa orucu xüsusi olaraq qeyd eləyir. Bu da orucun üstünlüyünə dəlildir. Həmçinin orucun bir sir olmasa. Digər əməlləri qıraxdan baxanda kimsə bilə bilər, amma orucu heç kim bilə bilmir. Qıraxdan heç kim bilə bilmir. Ona görə Allah Subhanahu va Taala orucu xüsusi olaraq qeyd eləyir və bu da mən onu mükafatlandıracağam xüsusi olaraq bildir və bu da həmin əməlin hesabsız bir əcrinə mükafatlandırılacağına bir işarədir ki, Allah Subhanahu va Taala onun əcrini özünə saxlayır. Onun əcrinin miqdarını özündə öz ə, qatında sir olaraq saxlayır mükafatının dərəcəsini, miqdarını bizə bildirmir. 8-ci olaraq Şeyx buyurur ki, Həccül Beyti, yəni Allahın evini həcc etmək, ziyarət etmək. Bu da həm malla, həm bədənlə bağlı olan ibadətdir. Bax, namaz sadəcə bədənlə. Zəkat malla, sadəcə malla. Amma həcc burada həm mal var, həm də bədənlə ibadət var. Həm insan malını xərcləyir, həm də bədəni ilə bu ibadətdən eləyir, iştirak eləyir. Həcci də Allah Subhanahu va Taala insanın ömründə bir dəfə, ömründə bir dəfə fərz edib. Və bunun fəzilətini də Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərindən birində vurur ki: "Mənəcə hadzəl-beytə fəlam yirfəs və lam yafsəq və rəcəəkə yawmə wəlidətəh ummü". Kimdir bu evi həcc edər, pis söz danışmaz və fasiklik etməzsə, anasından doğulduğu gündəki kimi qaytar. Yəni o qədər təmizlənər bütün e, günahlardan tər təmiz qaydar anasından ilk doğulduğu gündə olduğu kimi. Və başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki: "Əl-Umratu ilal-Umrati kəffāratun limā beynehumā." Umrayla umrə, ikisi arasında olanlara kəffarətdir. Yəni bir umrayla digər umrə arası ikisi arasında olan əməllərə, günahlara nədir? Kəffarətdir. Vəl-Həccul məbrur leysə lahu jazā'un illəl-Cənnə. Qəbul olunmuş həccə isə Məbrur həcc, yəni qəbul olunmuş bütün o vacibətləri, e, fərzləri yerinə yetirərək gözəl bir şəkildə əda edilmiş həcc, qəbul olunmuş həccin deyir, cənnətdən başqa mükafatı yoxdur. Əgər yəni sən məbrur bir həcc edə bilsən, Allah sənə nəsib eləsə, Allah hər birimizə nəsib etsin. Onun mükafatı ancaq nədir? Cənnətdir. Bu hədisi də İmamu Süleym Rahimehullah rivayet edib. Həccin içərisində Bir çox ayinlər var. Onlardan biri məsələn Arafa günü. Arafa günü Allah Subhanahu va Taala'nın qulları ən çox bağışladığı və cəhənnəmdən ən çox azad etdiyi gündür. Həmin günü Allah Subhanahu va Taala bir çox qullarının neyinə günahlarını bağışlayır və cəhənnəmdən e, xilas edir. Və həmçinin Həcc qardaşlar axirəti xatırladır. Yəni insan artıq Həcc edəndə məsələn o Arafa günü bütün həccilər Arafada toplanmalıdır. Əl-Həccu Ərafa, yəni Həcc Ərafadır. Yəni Ərafa həccin ən əsas ərkanlarındandır. Və əmən anda hər kəs eyni paltar, eyni şəkil toplanır ora. Nə zəngin bilinmir, nə kasıb bilinmir, nə vəzifəli, nə də siravi. Heç kim birinə işçi, nə müdir. Heç kim bir-birindən ayrılmır. Sanki bu halı ilə həcc yenir insanlara axirəti xatırladır. Hər kəs eyni dərəcədə, eyni şəkildə Başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm Abdullah ibn Abbas radhiyallahu anh-dan gələn hədisdə buyurur ki: "Əl-Həccu marratun, fə man zāda fəhuva təvəvvü". Həcc bir dəfədir. Yəni insanın ömründə həcc bir dəfə vacibdir. Ondan əlavəsi isə nədir? Müstəhəbdir. Nafilədir. Yəni ki, əlavə olaraq səbəb qazanmaq üçündür. Və Əl-İmran surəsinin 97-ci ayəsində Allah Subhanahu təala buyurur ki: "Və lillahi 'alənnəsi hiccəl-beyti man istətā'a iləyhi sabīlā" kim yolunu tutub getməyə, yəni həccib etməyi bacarırsa, o insanlar üçün həcc etmələri, evi ziyarət etmələri, Kəbəni ziyarət edib həcc etmələri insanların üzərində Allahın haqqıdır. Allahın insana üzərindəki haqqıdır ki, kim bacarırsa həcc etməlidir. Həcc etmələri vacib. Və bu Allah Subhanahu va taala insanların üzərinə vacib etdiyi ömürlərində bir dəfə vacib etdiyi nədir? əməl. Və sonra Şeyx vurur ki, e, burada həmen bu həccsin ləfzlərinin tərtibatına görə bir dənə fayda gətirir. Deyir ki, burada həccsin ləfsində həcc orucdan öncə gəlir. Və bu cür deyir Buxari də gəlir. Buxari rəhimola e, iman kitabının əvvəlində bu həccsi bu cür gətirir. Və başqa hədislər var ki, orada birinci oruc gəlir, sonra sonunda həcc gəlir. Hansı ki, e, hədislərdən biri də İbn Ömər radiyallahu anhü rivayət edib hədis edir. Orda deyir: Peyğəmbər sallallahu əleyhi və səlləm vurur ki: "Buniyye'l-İslamü alə xamsa." İslam 5 əsas üzərində binadır. "Ələ en yuvaḥhidəllah", Allahın təkliyi, "və iqaməṣ-salāh", namaz qılmaq, "və itā'uz-zakā", zəkat vermək, "və sıyəmü ramadan", Ramazan orucunu tutmaq və "və həcc", və həcc getmək. Burada həcc sonda gəldi. Bir kişi deyir ki, "Əl-Həcc və Siyamu Ramazan", Həcc və Ramazan orucu necə ki, bizim o oxuduğumuz hədisdəki kimi, İbn Ömar radiyallahu anh-a dəqiqləşdirmək üçün təkrarən sual verir. Deyir, "Həcc sonra Ramazan orucu?" Deyir ki, "Lə, Siyamu Ramazan vəl-Həcc. Həkədə səmi'tuhu min Rasulillah sallallahu alayhi və sallam." Xeyr deyir. "Ramazan orucu, sonra həcc." Mən deyir Peyğəmbər sallallahu alayhi və sallamdan belə eşitdim. Və bu da şeyx qürür ki, e, rəvilərin e, hədisi rivayet edərkən birinin məna ilə rivayet edib e, birini öncə birini sonra deməsi, ikincisində isə necə var peyğəmbər sallallahu əleyhi və səlləmən eşitib ocu rivayet etməsi. Oruc həcdən öncə fərz edilib. Allah Subhanahu taala yani orucu həcdən öncə fərz edib. Hansı ki, hicrətin 2-ci ilində. Oruc hicrətin 2-ci ilində fərz edilib qardaşlar. Həcc isə hicrətin 9-cu ilində fərz edir. Və yəni ki, birinci oruc gəlir, sonra həcc gəlir, tərtibatda da. Və necə ki, Pəyğəmbər sallallahu əleyhi və səlləm deyir, birinci tövhidlə göndəriləndə ilk ilk ancaq bulə iləhə illallah şahadətinə dəvət eləyib. Lə iləhə illallah şahadətinə dəvət eləyib. Hətta 10 il müddətində deyir, bundan başqa heç bir şey fərz olmayıb. 10 il müddətində. Sonra 10 il keçdikdən sonra namaz fərz olunur. 10 ildən sonra namaz Sonra bu 10 ildən sonra namaz fərz olduqdan sonra üstündən 5 il keçəndən sonra artıq hicrət edir müsəlmanlar Məkkədən Mədninə və hicrətin 2-ci ilində oruç tutmaları fərz edilir. Yəni peyğəmbər sallallahu əleyhi və səlləm Məkkədən Mədninə hicrət eləyir, hələ oruç fərz edilməmişdi. Oruç fərz edilir və zəkat da fərz edilir. Sonra hicrətin 9-cu ilinə gəldikdə isə artıq həcc fərz edilir. Və bu da elə bir ki, dinin bütün erkanlarının kamilləşməsi tamamlanması olur. Və hətta peyğəmbər sallallahu əleyhi və səlləm önündə yəni cəmişi bir dəfə həcc edib və ondan sonra artıq gələ, gələn il vəfat edir sallallahu əleyhi və səlləm. Və buyurur ki, şeyx həmən bu bizim oxuduğumuz bu hədisdə tərتیبat deyir, bunların əhəmiyyətinə görə, mühümünlüyinə görə deyir tərtib olunub. Necə ki, birinci şahadətlə gəlir iki şahadət, lə iləhə illallah, hamdə rəssulə şahadəti, hansı ki, bu deyir bütün Allah'a yaxınlaşdıran bütün əməllərin ən əsasıdır. Onsuz bu iki şahadət olmadan heç bir əməl nədir? Keçərli deyil. Yəni bütün əməllərin qəbul olunması üçün bu iki şahadət nədir? E, Şərtdir. Sonra namaz gəlir, hansı ki, bu da yəni gündə 5 dəfə təkrarlanan əməldir. Baxın qardaşlar, bu tə tərtibatdakı hikməti, gözəlliyə baxın. Bax şahadət, iki şahadət ən əsasıdır. Bu iki şahadət olmadan digər əməllər qəbul deyil. Hətta orada Şeyx bür deyir, bu iki şahadət özü özlüyündə əsasdır və həmçinin başqaları üçün də əsasdır. Özü özlüyündə bu şahadət nədir? İki şahadət əsasdır. İslamın şərtidir və digər əməllərin də əsasıdır. Digər əməllər də bu iki əsas olmasa qəbul deyil. Yəni ən özəyi budur. Ondan sonra gəlir namaz. Hansı ki hər gün müsəlmanın həyatındadır. Hər gün gündə 5 vaxt namazını qılır. Gündə 5 vaxt qılmalıdır. Hər gün namaz qılır və o deyir, qulla Rəbbi arasında möhkəm bir bağdır. Sonra gəlir zəkat. İldə 1 dəfə. Lə iləhə illah Allah və Arslan şahadəti bütün insanın ömrü boyu. Hər an onunındadır. 1 saniyə, 1 an belə ayrılmır. Namaz gündə 5 dəfə. Zəkat ildə 1 dəfə. İldə 1 dəfə zəkatını verir. Və həmçinin oruc ildə 1 ay. Bu da ildə bir dəfə, 1 ay. Həzdə ömürdə bir dəfə. Ömründə bir dəfə bu ifadəti yerinə yetirəndə nə edir? E, kifayət eləyir. Və sonra şeyx buyurur ki, 11-ci fayda olaraq İbram ər-rədiyallahu anh bu hədsi rəvayət etməyindəki səbəbi qeyd eləyir. Deyir İbram ər-rədiyallahu anh deyir o vaxtki bir kişidir, deyir ki ona ələ təxu Sən iz savaşmırsan, yəni cihadə çıxmıyassan, cihadə çıxmırsanmı? deyə sual verir. E, o da deyir ki, cavab olaraq bu hədsi qeyd eləyir. İslamın beş əsas üzərində bina adıldığını buyurur və yəni cihadın bu İslamın şərtlərindən olmadığını bildirir. Yəni bu beş əsas nədir? Hər bir mükəlləfə hər bir müsəlmanın üzərinə vacib olan, ondan ayrılmaz olan şərtlərdir. Amma cihad bunlardan biri deyil. Cihad hə da nədir? Cihad fardul kifayətdir. Yəni müəyyən bir qrup müsəlman bu vəzifəni yerinə yetirəndə özdə ehtiyac anında. Hər an, hər daim olmur. Ehtiyac anında müəyyən bir e, kifayət edəcək qədər müsəlman bunu yerinə yetirəndə bəs eləyir. Ona görə də bu nədir? Fardul kifayətdir. Yəni e, Abdullah ibn Umar radiyallahu anh-a bu hədisi yəni e, orada rəvayət etməklə yəni cihadın ona fərz olmadığını e, bildirmək istəyir. Və sonra gəlir faydaları. Bu hədisdən çıxan faydalardan biri odur ki, İslamın bu beş əsas üzərində bina edilməsini bildirir Peyğəmbər sallallahu əleyhi və səlləm bunların mühümlüyü və mənəvi olan işləri hissî olan işlərlə izah olunmasını və bunun zehinlərə yaxınlaşdırılması, zehinlərə daha aydın olması üçün bu cür misallardan istifadə etməyə icazə olması və Sora faydalardan ən mühümündən başlamaq. Və ba, Peyğəmbər sallallahu əleyhi və səlləm burada sadayəndən ən mühümündən başladı. Birinci şahadət, Lə iləhə illallah, şahadəti Muhammadur rasulullah, şahadət, sonra namaz və sائر digərləri. Yəni ən başdan nə eləyir? Ən, ən mühümündən. Və ondan sonra şahadətin əsas olması. Şahadət bu iki şahadət həm öz özündə əsasdır, həm də başqa əməllər üçün əsasdır. Və bu iki şahadət olmadan heç bir əməl nədir? Qəbul deyil. Və sonra sonuncu fayda olaraq gətiririk şeyx, namazın digər əməllərdən üstün olması. Çünki deyir bu namaz e, qulla Rəbb-i arasında olan möhkəm bir bağdır. Və bununla biz bir xədisin 3-cü həddini tamamlamış oluruq. Allah, Allah subhanahu va taala bizləri özünün səbəb bərazi qaldığı bütün xeyir əməllərinə müvəffəq etsin. Allah subhanahu va taala bizləri eşitdiyi faydalardan etsin. O subhanekallahümme və əşhadu an la ilaha illallah, əstəğfurukə və ətubu ilə ilə iləykə.